Əziz dostlar, YouTube kanalımın izleyicileri, hoş gördük sizleri. Mən Ramazan bayramı ərəfəsində sizlərlə görüşə gəlmişəm. 11 ayın sultanı olan Ramazan bayramı Azərbaycanda geniş büsatda qarşılanır və hər bir oruç tutan insanlara oruclarının qəbul olmasını arzu edirəm. Və hər birinə can sağlığı arzulayıram. Və nikah astroloqu olduğuma görə və verilişlərimin mütəmadi söz vermişəm ki, ardıcıllıqla sizin görüşünüzə gələcəm. Keçən ayın 21-də mən axırınca çıxışım oldu Qoç bürcü haqqında. Müəyyən səbəblərdən biraz gecikmələr oldu. Mən indi yenə Qoç bürcünün keçən dəfə ayın 21-dəki verilişində Qoç bürcünün xasiyyəti və sevgisi barəsində danışmışdım və təzə il barəsində ilk bürc haqqında sizə mən öz çıxışımla gözəl söhbətlər etmişdim və indi Qoç bürcünün demək olar ki, nikah astroloqu olduğuma görə Qoç bürcünün bugün nikahı barəsində mən sizə söhbət açmaq istəyirəm. Qoç bürcündə olan istər oğlan, istər qız, istər də ikinci dəfə ailə həyatı qurmaq istəyən ekrana yaxın otursunlar və mən onların kiminlə nikaha girməyi barəsində sizə söhbət edəcəyim. Ona görə də Qoç bürcüdən başqa 12 bürcün hər bir bürc haqqında hər ay mən mütəmadi öz çıxışlarım olacaq. Tutaq ki, mən de bir neçə gündən sonra Buğa bürcü haqqında onun xasiyyəti və sevgisi barəsində danışacağım. Ancaq bugün mən danışdığım söhbət isə Qoç bürcünün nikahı, uğurlu nikahı, kiminlə ailə həyatı qurmaq barəsində olacaq. İstər oğlan, istər qız bu barədə diqqətlə mənə qulaq asmalıdır və bizim kanalımızdakı çoxdandır, 2 il bundan öncə efirə verdiyim yalnız öz ünsürülə, 3 bürclə evlən reseptini bir növ təkrarıdır və mən burada xatırladıram ki, hər ay bir bürc haqqında mən bunun sevgisi nikaha girmək barəsində mütəmadi məlumat verəcəm. Bugün elə çıxışımın elə demək olar ki, qayəsi xoşbəxtlik üçün insanların bir-biri ilə xoşbəxt yaşaması üçün bu elmdən bəhrələnməsi vacibdir və mənim söhbətlərimə qulaq asmaq lazımdır. Ona görə ki, mən məşğul olduğum elm nücum elmidir. Nücum elm dünya yaranandan bu elm var. Bir növ Avestadan, zərdüştçülükdən bu elm süzülüb gəlib. Hal-hazırda nücum elmi Azərbaycanda, Respublikada olmadığına görə mən biraz təşviş içindəyəm, mən və mənim həmkar dostlarım. Ona görə ki, nücum elmini bir növ Azərbaycanda istifadə etmədiklərinə görə insanların bugünlər çaşqınlıq içindədir. Ona görə də nücum elmi o elmdir ki, yaxşı, pis, mənfi, müsbət. Yəni, bu söhbəti dərk edən adam hamısı bilməlidir ki, bu elm astrologiyadan qaynaqlanır. Astrologiya elmini ən azı 25% bilən adam həyatda səhvə yol vermir. Ona görə də mən indiki cavanlara, yeni yetmələrə, 7-dən 77-yə olan insanlara təkrar-təkrar başa salmaq istəyirəm ki, birinci növbədə nücum elmindən faydalanmaq lazımdır. Ona görə də hər bir kəs Azərbaycanda 7-dən 77-yə kimi astrologiya haqqında, bürclər haqqında qiyabi də olsa bilirlər. Ancaq əyani bu yoxdur. Mən arzulayıram ki, Azərbaycanımıza əyani olaraq astrologiya daxil olsun. Bizim institutlarımızda, ali məktəblərimizdə bu elm tədris olunsun. Nəinki astrologiya, hətta astronomiya da astrologiya və astronomiya əkiz qardaşlardır. Heç biri demək olar ki, Azərbaycanda öz yerini tuta bilməyib indiyə kimi. Mənim isə məşğul olduğum bu uzun müddətli astrologiya söhbəti birbaşa insanların xoşbəxtçiliyi naminə mən bu yola getdim ki, hər bir kəs
50'nin 50'ye. Ele bil ki 12 bürcün 6 bürcü birbirine tam uygun olduğuna göre 4 ünsürümüzün her bir kez öz ünsürüyle aile hayatı kuranda dostluk, yoldaşlık eden de daha hoşbeht olmağını ben insanlara izah edirəm. Ona göre de bugün birinci bürcümüz olan Koç bürcünün ister evlenmek oğlan olsun, ister ere gitmek. Burada benim yalnız 3 bürcle evlenin cedvelimi elde etsinler ve YouTube kanalımıza baksınlar. Koç bürcünün en uğurlu nigahını ben sizlere çattırmak istedim. Ona göre ki bu sahede bizde insanlar, astrologlar çatışmamazlığı var. Bu elimden demek olar ki, bu sahayla demek olar ki meşhur olan adam yoktu. Buna bir cüret talep edir. Bu büyük bir derin mefkureye malik bir elimdi. Bu elimi yelenmeyden türü, bu efirde bu sözü demeyden türü uzun müddetli yol gelmek lazım idi. Mendeki demek olar ki 30 ildən yuxarıdır, 36 ilə yaxındır ki, bu elimdən gecə gündüz məşğul oluram və axır zamanında, zamanəmizin belənçi çətin bir durumunda ailələrin pis duruma düşməyində mənim demək olar ki, ürəyim ağrıyır və bu proqramla sizin qarşınıza çıxmışam. Və bu proqramı sizə ötürmüşəm və bu günlərim Koç bürcünün ən uğurlu nigahı haqqında sizə söhbət açacağım. Ona görə də Koç bürcündə od ünsürlü insanlar geçen defa çıkışımda ben çıkış ettim ki en güçlü, en şahsiyetli insanlar, en ağıllı, geniş teferrüküre malik insanlar ele Koç bürcleridir. Koç bürcü dedikte od ünsürlüleri. Yani Koç, Şir, Oxatan bunlar bir nömrədir. Od ünsürlü bunlar ümumiyyətcə cəmiyyətə yaxşılıq üçün gəliblər. Ancaq xeyirxah işlərlə məşğuldurlar. Demək olar ki, bunlarda 12% çatışmamazlık var. Ben bunu tekrar tekrar yada salıram. Ona göre de Koç bürcü birinci nöbette seçim eden de aile hayatı kuranda istir kız istir oğlan. Birinci nöbette od ünsürlüğüyle onlar nikaha girmelidirler. Ve onların tebegeleşme gelende de istir kollektivde istir başka yerlerde de fikir versinler. Eğer uzun müddetli dostluk eden insanlar var ki bil ki onlar öz ünsürünləndir. Koçun Koçla, Şirlə, Oxatanla dostluğu axıra gedib çıxır. Hətta ölüm anına qədər onlar bir yerdə olmağı sevirlər. Ona görə də mənə bu elm verildiyinə görə mən də istəyirəm ki, insanlarımıza, ailələrimizə bu söhbət daxil olsun. Mən utanmadan, usanmadan birbaşa efirə çıxıb insanların qarşısına çıxmaqdan məqsədim ailələrin üzün gülməsidir. Ona görə ki, axırıncı bu 2 ayda mənə yüzlərlə, minlərlə zəng olub, mənə ziyalılar, dindarlar, yaxşı savadlı insanlar hamısı xoş arzularla deyirlər ki, Cəlil müəllim, xahiş edirik bu verilişi sən təkrar-təkrar insanlara anlat. Ona görə ki, hər bir ailədə problem yaşanır. Ona görə ki, hər bir evdə 7, 10, 8 xasiyyətli insan var. Deməli, hər bir xasiyyətli insan bir bürcdəndir. Ona görə də bilərəkdən atanın xasiyyəti başqa, ananın xasiyyəti başqa. Onlar bilmirlər ki, bu nədən qaynaqlanır. Ona görə də mən sizin qarşınıza çıxmaqdan məqsədim odur ki, təbəqələşmə getməlidir. 4 ünsürümüz var. Yenə yada salıram ki, od, torpaq, hava, su. Od ünsürlər haqqında, Koç bürcü haqqında bugün danışmaqdan məqsədim odur ki, bunların en uğurlu nikahı Koç'un en uğurlu nikahı Koç'unandı. Yani demek istedim ki iller de burada fergi var. 12 ilin Koç'u var. Demeli Koç'un Koç'unan ki od ünsürlüğünden nikahı bir nömrədir. Koç eğer Koç tapabilmirsə ikinci növbədə Şir bürcünə müraciət etməlidir. Şirlə ailə həyatı qurmalıdır. Yox. Eğer Şir bürcü de tapabilmirsə onda Oxatana müraciət etməlidir. Yani 3 bürcdən birini seçsə İllər eybi yoxdur. İl düz gəlsə də olar, gəlməsə də olar. Ancaq mən yenə xatırladıram ki, 4, 8, 12 yaş fərqi ilə Koç, Şir, Oxatan bir-biri ilə ailə həyatı quranda bu olur, demək olar ki, hind məhəbbəti. Onlarda 7 gün ərzində tanış olan qız, oğlan, əgər nikaha girirsə, bunların problemi demək olar ki, olmur. Olur, 12%. Olur, 15%. Nə səbəbə görə olur? Onlardan birindən birində deməli düzgün tərbiyə almamaq
və yaxud da birisindən birisində şikəstlik var. Deməli bu genində ya xəstəlik var, ya çatışmamazlıq var. Bax elə halda onlar boşanmaya gedir. Bunu mənim uzun illik təcrübəm deyir. Mənim neçə bir qoç ailələrlə görüşüm də olub. Qoçun qoçla ki nigahı, şirlə, oxatanla hələ mən bunlarda boşanma hallarına rast gəlməmişəm. Yenə deyirəm ki, əgər bu illər uyğun gəlmirsə, eybi yoxdur. İl 25%-dir, ilə dözmək olar. Yəni 75% nigahla ailə həyatı quran adamların ailəsində gözəl aura olur. Gözəl uşaqlar dünyaya gəlir. Odun odla ki sevgisindən gözəl uşaqlar doğulur və ana bətnindən uşağı da düzgün tərbiyə edirlər və onların ailəsində problem yaşanmır. Ona görə də qoç bürclərinə mən yenə ürək dirək verməkdə məqsədim onsuz da onların bir qismi, insanların biri 20%, 25% bu elmdən xəbərdardır. Bilməyənlər bilsinlər ki, qoç bürcü od ünsürlü olduğuna görə yenə deyirəm ki, od ünsürlüyünlə yüzə-yüz bunlar xoşbəxtdir. Həm dostluqda, həm yoldaşlıqda, həm ailə zəminində, ata-ana ilə münasibətdə. Əgər birdən ola bilər ki, od ünsürlü tapa bilmirsə, alternativ olaraq od ünsürlülə əvəz edici olaraq hava ünsürlülər də gedir. Ola bilər ki, yaxşı ailənin qızıdır, xoşu gəlir, qohumluq telləri var, dostun qızıdır, kimdir, nəçidir. Yəni, hava ilə odla bir araya gəlir və onlar yaşamağa qadirdirlər və gözəl ailələr mən görmüşəm ki, ər qoç şiroxatan olsun, həyat yoldaşı əkizlər tərəzi də olsa. Bunlarda da problem yaşanmır. Ancaq mən bir astroloq kimi axırı ümumiyyətcə bu həyatın bir gedişatını görürəm. Mən məsləhət görürəm ki, əvəz edici ilə çalışıb da heç o ilə ailə həyatı qurmağına dəymir. Ona görə ki, zamanəmiz çox irəli gedib, indi qadınlara çox üstünlüklər verilib. Yəni, bugünkündə hesablaşmırlar. Onlarda da 50%, 30% nidarazumeniya deyirlər rus dilində, anlaşılmamazlıq olur. Ancaq çarəsizlikdən yenə deyirəm ki, əvəz edicinə, hava ünsürlüyündən ailə həyatı qurmağına dəyər. Qoça şirə oxatana aiddir. Mən bunu bir bilgili insan kimi, bu elmin bilicisi kimi məsləhət tövsiyə verirəm. Allah hər bir Azərbaycanlının ailəsini xoşbəxt eləsin. Bütün elmlər gözəldir. Mən yenə demişəm ki, 12 dənə güclü elm var. Elmlərin ən şahı astrologiyadır. Sonra riyaziyyat gəlir. Sonra da musiqidir, incəsənət. Ona görə də bu verilişimlə mən bir növ üstünlük qazanıram nəyə görə ki, mənim nömrəm də var, YouTube kanalım, mən məsuliyyəti öz üzərimə götürüb, kim anlamırsa, bu elmi yaxşı dərk etmirsə, mənə zəng eləyə bilər, aça bilər və mən ona yardımcı olmağa hazıram. Hər bir ailənin xoşbəxt olmağını biz istəyirik. Ona görə ki, həmkar dostlarımdan da mənə qoşulanlar var, bu elmdən bəhrələnib, bu elmin yolçusu, davamçısı, bir növ elə bil ki, bələdçi olmaq istəyənlər də var. Mən bunu bu sahədə özümü bələdçi hesab edirəm, bir navigator kimi bu resepti vermişəm ki, hər bir ailədə bu resept olmalıdır. Bu resept həm stol üstü, həm də divarda olunmalıdır ki, insanlar müzakirə eləməlidir ki, biz bu günlərin oğlumuzu, hansı qızı, hansı ünsürdən olan qızla ailə həyatı qurmaq üçün fikirləşməlidirlər. Sevgi var, sevgi, yalancı sevgi var. Ona görə ki, bürcü düz gəlməyən, sevib evlənənlər hamısı yalancı sevgi, mən hesab edirəm. Sevgi ancaq bürclərin uyuşmasından doğur və yaranır, xasiyyətlərin tutmağından. İstir ata bala olsun, istir ata qız olsun, istir ata gəlin olsun. Onlar əgər eyni ünsürdənsə, onlar heç vaxtı pərdəni götürmürlər, bir-birinə mehriban yaşayırlar, olduqca səmimi davranırlar. Nəyə görə də ki, bu elmin gözəlliyini başqa millətlər, başqa ölkələr istifadə edir, bizim Azərbaycanımızda yoxdur. Mən yenə bu Ramazan ərəfəsində çoxlu radiolara qulaq asırıq, ilahiyyətçilərə qulaq asırıq. Mən Hacı Şahinlə də söhbət eləmişəm. Günlərim bir neçə ilahiyyətçilərimiz var ki, elə hey danışırlar dindən, imandan, Allaha yaxınlıqdan.
hiçbiri bir nüzum eliminden söhbət salmır. Hətta danışdıqları söhbətdə deyirlər ki, ata-ana bir-birindən ayrılıb, uşaq yetim qalıb, nə bilim buna yardım eləmək lazımdır, buna kömək lazımdır. Bəs nə bilim belənçi olub, ay ilahiyyatçı yoldaşlar, ay alimlər, mən heç sadə bir insana, bir astroloq kimi fəaliyyət göstərirəm. Bunun səbəbi nücum elmindədir. Düzgün ailələr nikaha girsə, heç vaxtı uşaqlar da yetim qalmaz, heç uşaqlara da başqa adamlar da yardım etməz, öz atası, anası yiyə çıxar. Mən deyirəm ki, bunu heç olmaya minimum indirək. Bugünlərin mən çoxlu ilahiyyətçilər, dindarlar tanıyıram, şəxsi zəmindən, Bakıda yaşadığıma görə. Dinlə, imanla məşğuldur, ailəsi dağılıb, 3 dəfə arvad olub, özü tək yaşayır. Beləcə dindar olar. Mən başım çıxmıram, mən dindarları demirəm, dindarlar, ilahiyyətçilər, akademiklər var oturur. Ancaq onların içində 30-40% mənimlə hesablaşan insanlar var, deyir, Cəlil müəllim, sən elə həqiqətin özüsən, düz danışırsan, doğrudan da nəyə görə bu nücum elmi Azərbaycana gəlməyib? Nəyə görə insan psixologiyada, astrologiyadan istifadə olunmur? Bu şəxsi zəmində, müsəlman dünyalarında çoxunda bu elmi çirkab adlandırırlar. Bu Allahın işinə qarışmaq belə bir şeydir. Allah da Allah bu elmi göndərir. Nücum elmidir bu. Dünya yaranandan bu elm var. Deyir, nədən başlayır vətən? Deyirlər ki, Əlifba kitabından başlayır vətən. Vətən, dünya nədən yaranır? Nücum elmindən. Bu elmlə 6-cı əsrə qədər bu mövcuddur. 6-cı əsrə qədər də mən deyərdim ki, Novruz bayramı da olub, müsəlmançılıq da olub. 6-cı əsrin 21-ci ilində Quran nazil olub. Quranımızda da bürc surələri var. Bürclərdən danışırlar, ay, ulduz, hər şey. Ancaq dindarlarımızın, bəzi savadlı dindarlarımız deyir, yox, bu şirkdir, bu eyibdir, bu nə danışırsan, sən elə gecə gündüz Allaha dur. Ona görə də belə bir deyim var. Deyir ki, 50 il ibadətdənsə elə 5 il, 10 il, 20 il ömrünün axırına kimi elmlə məşğul olsan daha yaxşıdır. Yəni, ibadət eləmək lazımdır. Mən özüm də dinimlə fəxr edirəm, müsəlman əhliyəm. Mən bunu dəfələrlə demişəm. Ancaq burada ailələrin dağılmasında, bu elmin Azərbaycanda olmamasında biz astroloqlar doğrudan da çox bir narahatlıq hissi keçiririk. Mən inanıram ki, bizim bu vətən savaşından sonra bu elm Azərbaycana gələcək və ailələrdə mən 2 ildir çabalayıram ki, bu cədvəl hər bir adamın ailəsində olsun resept kimi. Ona görə ki, düzgün doğum tarixi olduqda mən bilirəm ki, balıq bürcləri, su ünsürlər, su ünsürlərlə yaşamalıdır. O barədə də söhbət eləyəcək. Hər ay bir veriliş haqqında mən çıxışlarım olacaq. Ancaq bugünkü verilişimi Qoç bürcünə həsr elədim və təzədən mənə deyirlər ki, Cəlil müəllim, sən konkret düzgün danışmadın. Mən bacardığımı deyirəm, mən bunun reseptini də bunun təzadlı formada hansı ünsürün, hansı ünsürünlə evlənməyi hər ay ipə sapa düzəcəm, sıralamayla bunu gətirəcəm. Bugün yenə deyirəm ki, Qoç bürcləri yeganə bürcdür ki, onların zövqü də yaxşıdır. Onların ağzının dadını bilməyi də yaxşıdır, vətənpərvərliyi də yaxşıdır. Bu adam öz ünsürü ilə, eyb yoxdur, qız çox gözəl olmasa da olar, onun daxili dünyası ilə bunun daxili dünyası birləşəndə bir həyat simfoniyasıdır. Ona görə də Qoç bürcləri şir oxatanla nikaha girməyi mən məqbul sayıram və hər bir insanları xoşbəxtçiliyə çağırıram. Gələn verilişimizdə də Allah qoysa, mən yenə buğa bürcü haqqında sıralama edəcəm. Buğa bürcünün demək olar ki, xasiyyəti və sevgisi barəsində söhbət açacağım. Bir də ki, kiminlə ailə həyatı qurmaq üçün o tövsiyələr verəcəm bizim həmkarlarımıza və məni izləyən insanlara. Bu elmi sevməyə tələsin. Bu elm çox gözəl elmdir. Bu elmdə biz gecikmişik. Mən heyfsilənirəm ki, mənim kimi bir neçə astroloq da YouTube kanalı açmalıdır. Biz rəqabətə girməliyik və bu barədə insanlarımızı marifləndirməliyik. Mən özüm azlıq təşkil edirəm. Mən yetərincə hörmət sahibiyəm. Ona görə ki, mənə heç bir dənə də olsun narazılıqla müraciət edən olmayıb. Çoxu da deyir ki, Cəlil müəllim, kaş sən 10 il, 20 il bundan qabağa efirə çıxıb bu kanalı açardın. Bax, biz özümüzdə bədbaxt olmazdıq. Neçə bir gözü yaşlı xanım tanıyıram. Neçə bir balaların xətrinə ailəsi ilə yaşayır.
Azərbaycan gözəli niyə vaxtında düzgün nikaha girməməlidir? Mən düzdür. Əsas burada rolu kişilər oynayır. Kişilərin bəxti gətirib vıbır seçim edirlər. 10-dan 12 qızdan birini seçirlər. Ancaq qadına gələndə, qadına bir də görsən bir nəfər elçi, yarı iki nəfər, üç nəfər. Ona görə də qadın ciddiyyətə varmalıdır və öz xasiyyətini, əgər bürcü düz gəlmirsə, həmin adamla nikaha girəndə hər şeyin fövqündə durub ərini yola verməlidir. Boşanmaya getmək olmaz, uşaqlarımızın yetim qalmasının əleyhinəyəm və bugün Azərbaycanda mən bacardıqca bu elmin yolçusuyam, bir navigator rolunda irəlidə getməyə istəyirəm və arxamca insanları da aparmaq istəyirəm ki, insanlar bu elmdən bəhrələnsinlər. Ona görə də gələcəkdə də indən sonra da insanlarımızın xoşbəxt yaşaması naminə astrologiya elminin Azərbaycana gəlməsini mən arzulayıram və söhbətimi burada bitirirəm. Gələn verilişlərimizdə Buğa bürcü haqqında olacaq. Bir də yenə yadınızda salıram ki, kim mənimlə əgər əlaqə saxlamaq istəyirsə, mənim də vaxt məhdudiyyəti var, biraz çəkilişimiz problemlidir, çətindir, bir montajsız, zatsız danışıram. Ancaq mənim nömrəmi də orada verilib və yadınızda salıram ki, kim əgər mənə zəng vurmaq istəyirsə 070-928-1958-ə zəng vura bilər. Mən qeyd şərsiz hər bir insanın cavablandırmağa, az da olsa məlumatlandırmağa hazıram. Sağ olun. Bir daha sizə minnətdarlığımı bildirirəm ki, siz mənim verilişimizə axıracan qulaq asdınız.